Dəyərli dostlar, Xırdalan şəhərin mərkəzində Abşeron City yaşayış kompleksində yeni bir mənzilimiz satışa çıxdı. Ümumi sahəsi 70 kvadrat təşkil edir. Burada mətbəx hissəsi düzəldilib, tavana kimi mətbəx mebeli yığılıb, bütün əşyalar birlikdə satılır. Ən elit komplekslərdən biridir. Heydər Parkda üzbəüz yerləşir bu kompleks. Əsas çöl qapıdan daxil olduqda belə bir geniş dəhliz hissəsi. Sağ tərəfdə qarderob şkafı yığılıb. Keramika metlaq olan hissələr isti döşəmədir, əziz dostlar. Üç otağa düzəlib 70 kvadrat təşkil edir bu sahəsi. Dəhlizdən sol tərəfə uşaqlar üçün yataq otağı. Bütün əşyalar birlikdə satılır. Bütün əşyaları keyfiyyətlidir. Bahalı firmanın mebellərdir. Burada ümumi sanuzeli, duş kabina yığılıb. Bütün aksesuarlarla təchiz olunub. Döşəməsi parketdir, əziz dostlar. Burada yataq otağıdır. Bütün əşya ilə birlikdə satılır. 125 min manat ilkin qiymət təyin olunub. Sürət qatarının Xırdalan stansiyasına çox yaxın bir ərazidədir, əziz dostlar. Burada isə qonaq otağıdır, əziz dostlar. Kondisioneri mövcuddur. Evin isitmə sistemi kombidir. Eyvana çıxış var bu otaqdan. Pəncərə cam balkonla bağlanıb, əziz dostlar. Əla kompleksdir. 9 mərtəbəli binanın 5-ci mərtəbəsində sürətli lifti var. Start qiymət 125 min manat təyin olunub. Ətraflı nömrələ əlaqə saxlayın, kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər.